Salamun aleyküm, hörmətli YouTube həvəskarlarım. Bugün səhər-səhər xalam oğlu məni xaşa dəvət edibdi. Mən də gedirəm. Mən tək getmirəm özdə. Uşaqla gedirəm. Salamun aleyküm. Deyir, uşaqla Vəlisəbət sürə-sürə gedir. Vəlisəbət ilə gələcək babasının yanında saxlayacaq şeyi. Elədi Vəlisəbəti. Sonra da bir bərabər ötürək başına gələcək. Sən sür, narahat olma, sür! Sən sür! Sür, narahat olma! Mən də avariyonu yandırmışam. Görürsək gedirəm. Mən sənin arxanca gəlirəm, nə bala? Sür, narahat olma. Qaydasında sür, baş sürmə. Hara gedirsən belə sən? Sən hara gedirsən belə? Orada nə qalacaqsan? Orada məsələ çocuk qoyasam gələcək. Hara? Xaşa. Xaşa, xaşa. Sür gələk. Bunun bir müəllimi var. Görüb ki, statusda qoymuşam, xaşa bax, başa bax demişəm. Dünən idmanına baxıb deyir ki, xaşın nəticələridir bu. Tək işte o xaş yemək lazımdır. Koronavirusdan qorunmaq üçün. Deməli biz bugün Qaraçıxırdan Mehtəbata Tez qabata tətlətəm Qaraçıxırdan Mehtəbata Xaşa gedirik. Mən və Balaca Junior gedirik Xaşa. Xaloğlu dayı gildə bizi Xaşa dəvət ediblər. Gedirik, xaloğlu da oradadır, dayı da oradadır. Dayı gildə gedirik Xaşa. Yəni Bu koronavirustan qorunmaq üçün ancaq xaş və xaş. Başqa yolu yoxdur. Elə mi? Ha. Sağacına davam olacaqdır. Ha, çatdıq. Burada itlər var. İkisi də zvanoqdur. Bu adama heç deyirəmiş. Şirindir bu. O birisi də zvanoqdur. Prosta. Ay, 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 ay. Biraz savcı. İkisi də oğlandı. Uy, krasavçik. Abisinə ürək edib çox yaxındıramıram. Amma oynamaq istəyir, o bilirəm. Söz. Yaxınlaşan kimi özünü bıraxır. Hoppanır yerə. Oynamaq istəyir, şirincik. Sizin üçün ürək edirəm. Qoxlasın birinci məni. Oynamaq istəyir. İndidəndən bildim. Amma həyatına icazəsi girmişik deyə çox şey edir. Verir. Həm də zivanoqdur, hürməlidir. Şirinlikdir. Qarxam sıralamaq aptasıda. Tamam. Boş içərdim. Söz də sussam bir. Sussam bir. Şirinlikdir. Orada da qazlar var, maşallah. Kitab yoxdur. Ay, dəniz qalır. Xaş, vay, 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 vay. Xaş, bu da qarın, bəh, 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 qaynayır. Tüp var. Aha, hə, xala oğlu, başda xaşa nə ait var? Hə, bu da dayımdır. Otmuşuq, xaşa gəlmişik. Bakıxanovdan, Mehtəbata xaşa gəlmişik. İki xala oğlu. Öpürəm. Bən, nahanı, əhətə mi? Bunlar yazırlar, gedir. Musa da. Hamı doludur içəri. Boy, boy, boy. Oğlu, sabahın xeyr olsun. Sabahın xeyr, qardaş, xoş gəlibsən. Ay, elə belə su ilə nə vacib ki? Su ilə hədəyə işinə də. Barbudu stəkəndə. Hələlik koronavirusa qarşı mübarizə gəlisi. Sağ olaq, qaloğlu. Öpürəm. Ələ, ələ. Bu
Bak bu da bak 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 Çekirme, çekirme. Yok, yok, ben sarımsak yiyeyim. Dönüşü. Sarımsak hoşlanır. Ya, yok, şükür. Ben sarımsak hayırlı şeydi. Ben oğlum, ben balam. Kardeşi yemek yapmak biz başlayırız, sonrasına bakarız. Kuzuna bakalım size, görmüşsünüz zaten. Başla, abi başla. Başlayacağım ya, hala sabır ile görme hala. Bah, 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 bah. Sen yiyersen. Bak. Ye görüm hala, ye görüm, ye görüm. Kaşa bak, başa bak. Kaşa bak, başa bak. Müellimi deyir ki, kaşa bak, başa bak, dedi. Abi, dünün hamısı... Bu kaş. Karın da ki, dünün. Bu karın. Sözde ne kadar kaynak. Bunlarda... Bunlarda nedir? Paylar. Yok, ev nedir bu? Lavaş. Lavaş, kurusudur, dorhan ev. Aha. Vedi lavaş. Ev vedi nedir? Vedi'de lavaş pişiriblər. Biz el özümüz. İle var, ile var. Parçalamayaq. Bəh, bəh, bəh. Bu da yiyir. Qayın mən, xalı oğlu. Aha, çəkirəm. Mənim ne tanıyor? Mənim. Deməli, xaşın sən doğramışız. Lavaş. Quru lavaşın daha. Sonra da... Hə, qardaş. Lavaşla lavaş. Sabah. Pehrizdeye verebilirsiniz. He? Ana, ama koronavirüsten korunma olsun. He. Anzar ve anzar. Ha olmuş. Ha ha ha. Bu da karın ne? Bu da... Yaş. Kaşın. Yaş. Eti. Kaşın eti, karın. Bu kaşın suyu adı ne? Yaş. Yaş. Tabii yaş ya. Kaşın suyu soğuk. Kaş. Ben bu boyun olsun. Sağla çıkın değil mi sen? Şükürler mi? 29'a kadar sıraklı öyle. Ne var? Öz yemeğim soyuyor. Ben canım için öyle değil mi? Kadınım sakla. Başlattım. Lan ikinci yiyince ne yiyeceğiz? Ben... Perze söyleyeyim. Yok yok lan perze. Ben ikinci başka bir yerim bilersiz yana. Koş bak. Yavuz o ati çektiler sizi bizde. Yavuz yeri bu tarafı. Öyle oldular. Yani az bırak örmesi. Kohumlar, ayabalar. Babil et koymadı orada. Yavuz yeri bu tarafı. Ben de bir görümdü. Ne tapıram bu tarafı. Gel efendim. Yok yemişim. Sen de yemişim. Dur. Ama nesimi yiyeyim sen daha şey. Ha ha ha. Nesimi yiyeyim. Kaşak koşmuş. Soğan turşusu, alça. Cüyem. Cüyem. Tır. Kaşın eti, pendir, apelsin, şimdi bir karın, bir grubumuz var bizim. Nakçıvanın da, ordu batı da. Diğerinde nakçıvansa ne yok, ben ordu batı. Sarımsak katkısı. Sana beğendiler ama. Şimdi o görse, Cehun görse diyecek, nane, nane, hayatın nanesi. Nane, ha. Bir bak, aa sen bu, bunu sen vurmadın bununla. Aa sen günah gördün her şey. Ve ev ki, ben en büyük günah işlemişim ben de. İçmemişim, içmemişim. Sen ne yama çok tuz sapırsan. Tuzdan uzak olmak lazım ben. Etem. Pişenler ne vurulup vurulup ben artık ne? Çok koymuşam çok vurmak. Ümmetle. Bunların ben herhalesine diyelim bir tane çay kaşığı. Bir tane çay. Akşam da efendim diyeceğim. Ben hiç tuz, kaşa tuz atmamış. Ben kaşa tuz atmamış. Koy piştim kutası ben diyeceğim. Bir tane börek kaşığı yeçe bir kazana. O şey. Bir verili onun tamını alacak. Su. Daha önce etme. Böyle pişmeli. Hala birazdan da ne var? Çifere. Saz var. Saz ha. Onun da videosu. Gelir. Saz olacaktı. Bir, arası saat 1'de başlayacak. 2'de yayın kurtarır. Dersin bu gelecek ya demiş ya. Ha, saat 2'ye senin kaşın da olacak. Gelir. Hiç durmasın. Gelir. Ha, demel çıktık. Şimdi getirin. Yedik kaşımızı. İndi gedirik, sadece hazırlamağa, elə mi? Bəli. İndi görək. Sən də mənə qeyd edə. Sağ olun, var olun. Abone olun. Gedik, xaşı yedik.
İndi gedik sacımızı hazırlayaq. Abunə olun, like atın, bir də ki yorum yazın. Bəyənməyi unutmayın. Siz nə qədər bəyənsəniz, biz o qədər təcrübəli işləyərik. Sağ olun, var olun. Hara baxsan, ora baxsan, məni görürsən, yoxsa yox? Baxıram, görürəm. Yaxşı, sağ olun, var olun. Bir də ki yorumlara video fikrinizi yazın. Məsələn, kanqalla o çiçəklərinin yanına gedək, bu yazın. Yaxşısan.